Hər vaxtınız xeyir olsun əzizən vətənlər. Xalqımız vur, vur Ali Başkomandan dedi. Amma daşdan səs çıxdı, İlham Əliyevdən səs çıxmadı. Bir adam ki, əskərlikdən yayınıb, fərari olub, siz ondan hansı cürət, hansı cəsarət gözləyirsiniz, əziz xalqım? Belə bir adamdan Ali Başkomandan olar mı? Bir də ki, İlham Əliyev bizim Qarabağımızı və digər işğal altında olan ərazilərimizi niyə erməni dığalarından təmizləməlidir ki? Onun atası Heydər Əliyev həmin əraziləri öz ana tərəfinə verib. Yəni, İlham Əliyevin nənə tərəfinə. Nə qədər ki, Qarabağımız, işğal altında olan bizim digər rayonlarımız alçaq ermənilərin nəzarəti altındadır. Bizim ləyaqətdən, şərəfdən, namusdan danışmağa mənəvi haqqımız yoxdur. O insanlar ki, bilirlər ki, heç bir zaman, heç bir vəclə İlham Əliyev Qarabağımızı azad etməyəcək. Amma onun ətəyindən bərk-bərk yapışıblar. Onlara deyirəm, haram olsun sizə Azərbaycan torpağının çörəyi bərəkəti. Bir şərəflər. Sağ olun əzizim vətənlər.